Davay da üz aşağı, səni tələyirəm, sən gedəsən qaqaş, mən səni istəmirəm. Davay, salamat qaqaş, salamat. Maşınımızı göndərdi, maşınımız üz aşağı çıxdı getdi qaqaş. Burdan avtobusun qapılarını açıb bağlama olduramsın. Avtobus sürücüsünün beyni sönüb, bir dəqiqə onsuz da qiymətlər 50 qəp eləmək istəyirlər. Bu avtobus saatda neçə ilə gedir, mənə o maraqlıdır. Bir dəqiqə 60 ilə gedir. Valla belə şey olar, al, avtobus qaynatı sənəm. Bayaq üstü basır sənəm, biyabırçılıq, avtobus qaynatı. Sən neçə ilin avtobusu, özə bir sən hansı avtobusdur, 102. Yəni, bura qədər gəlmişsən, sən buradan o tərəfə də gedərsən. Yat planetdir sənəm, gündüz vaxtı hara geçsən, dümbələ. Hər kəs salamlar dostlar, yeni bir long drive videosuna. Xoş gəldiniz, axırıncı dəfə gəlib, bura qədər çıxmışdıq. Bu xarab olan maşınımızla, təzə maşınımız bildiyiniz kimi radiatorsuz idi. Qızdıra-qızdıra gəlirdi, gəlib bura qədər çıxmışdıq. Bir dənə avtobusu tapmışdıq burada, heyf ki avtobus işləmirdi. Amma biz hər şeyi yoluna qoyduq, getdik o tərəfdən benzindi, dizeldi gətirdik. Yağını filan doldurduq, avtobusumuz işə düşdü. Keçən bölümü izləməyənlər keçid alıb yuxarıdakı linklərdən keçən bölümləri izləyə bilərlər. Ola yavaş-yavaş qaqaş, getdin dəydin avtobusa, dümbələk. Kimsən alasən, görün bura. Tullan o tərəfə. Qırıldı. Keçən bölümü izləməyənlər keçid alıb yuxarıdakı linklərdən keçən bölümü izləyə bilib. Həmçində o bir digər mənim long drive videoları falan hamısına yaxınlaşa bilərlər. Həmçində kanala abunə olub dəstək də ola bilərlər mənə. Yəni belə-belə şeylər. Deməli belə avtobusumuzu nə rəngdə eləyir? Onu bir dəqiqə şərtdən yazırsınız hamınız. Yəni belə deyim də ən çox yazılan rəngi seçib o rəngi eləyəcəm. Avtobusu belə deyim sizə. Hal-hazırda avtobusumuz sap sarıdır, sarı rənglidir. Biraz gördüyünüz kimi əl gəzdirmək lazımdır. Masala kanazadan sürtüşdürmək lazımdır ki, biraz avtobus özünə gəlsin. Rasim Orucu yazmışdı. Rasim Orucu yazmışdı yorumlarda. Qaqa sabah long drive videosu seç, long drive videosu seç. Mənə də demişdi, long drive videosu istəyirsinizsə, long drive videosu seçim sizlər üçün paylaşım. Bu arada uje 10.000 abunə olmuşuq, artıq bəlkə də 10.000-i keçmişik. 10.050-dir, 10.070-dir falan. Yəni yavaş-yavaş qalxırıq uje, 11-ə doğru gedirik. Belə-belə yavaş-yavaş qabaqlara gedəcəyik. Deməli belə avtobusun içində nə qoyacağıq? Bunun içi boş olmalıdır məncə. Yoxsa yox. Bunun içi boşdur hal-hazırda. Bu bizə lazım olar sizcə. Yəni bunun içinə su doldurum bəlkə. Bunu atıram avtobusun içinə, bunun içinə sudan zaddan dolduraram, ataram bunun avtobusun arxasına da. Yəni lazım olacaq bizə. Bunun prosesi ağızlarını bağlamaq lazımdır belə. Bunu bağla burdan. Bunu gətir at bura. Nə qədər var burada? 2 litr sıvı yağ zad. Bunları tapıb həll eləyəcəyik yavaş-yavaş. Yəni yağdır filan da hamısını tapıb dolduracağıq içinə. Burada maşınımızın nəyi var? Bunu ver görüm ha bura. Bizim hörmüçəyimizdir, yəni uğurlu hörmüçəyimiz. Bundan gələn nə şey biz qazanmış oluruq da. Qabağımızda yəni bilim. Bəddiyi zatdır çıxıb eləmir. Bədbəq heç burdan yuxarıya çıxam. Bəddiyi çıxsa nə olacaq? Ala görə. Hara getdi lo? Ay o ora yapışdırmayı dümbələ. Onun yeri ora deyil. Onun yeri buradır. Ay o ora yapışdıra bilmirəm heyf. Hara yapışdırım ha bunu? Bəlkə bura yapışdırım. Bunu belə, bu da belə qalsın. Burada bir dənə də bir şey görmüşəm. Harda da lo? Ha. Ya dayanacağın yanında bazıda bir şey görmüşəm. Belə deyim də sizə bu maşının içinin qoxusunu zadını normal şəkildə eləmək üçün. Səhralığın içindəyik. Maşının içindən pisi gəlir. Bunu da yapışdıraq bura, burada qalsın. Ola bir dəqiqə dayan, ala bir dəqiqə dayan da bu niyə durmaşmır, burada ölə-ölə qalxır ha kişi. Avtobusun bir şey yaxşıdır ki içində lazım olan əşyalarımızı rahat şəkildə yığıb saxlaya biləcəyik yəni. Ha bunu da as burdan, əla. Bu maşının bizə nəyi lazımdır, nəyi lazım deyil hal-hazırda. Yəni burada bir dəqiqə qazımız var, qaz lazım deyil bizə. Vay burada rəngi var da elə, gözlə görüm. O suyumuzu ver qardaş. Biraz su içim, biraz su içim, bu yetim yemək yeməlidir, sən öləcək yoxsa. Burada da mənim çörəkdən başqa heç səyim yoxdur. Kalbasa da atmışdım, hamısı itibat olmuşdur. Çörəyi yedim, burası çörək çox az, ola ha, havaya atacaq, ola bu gözlə. Bu sarı rəngdir, bu maşınımızın rəngi dələ, bu qalsın burada. Suyu ver biraz su için. Əslində su içməyə çox da ehtiyac yoxdur çünki suyumuz var hal-hazırda. Bunu atın bura, bunu atın bura, bunu atın bura, bu qalsın burada. Kraskanı da ver lazım olsa. İndi maşının sağını solunu çırpıb eləyərəm. Cızılıb eləyə birdən kraskası atıb eləyər də qaqaş. Kraskası atıb eləsə onu həll eləyərik, problem deyil. Başqa nə qaldı burada? Yəni bu maşında bizim artıq heç nəyimiz qalmayıb. Bunu bir dəyəm burdan qabaqdan belə qabı çıxsın geçsin. Niyə gedmirsən? Davay da üz aşağı, səni itələyirəm, sən gedəsən qaqaş, mən səni istəmirəm. Görürsən maşının arxasında heç nəyim qalmayıb eləmir, gözlə. Davay, salamat qaqaş, salamat. Maşınımızı göndərdi, maşınımız üz aşağı çıxdı getdi qaqaş. Bizim onsuz da burada avtobusumuz var, avtobusumuzla yola davam eləyəcəyik. Görək indi qabaqda başqa nələr var, nələr yoxdur, bu avtobusun nə rəng eləyəcəyik. Əlbəttə ki onu aşağıdan şərh bölümlərindən yazın mənə. Mütləq də yəni avtobusun rəngi əhəmiyyətli bir şeydir. Buralarda heç nə yoxdur ki dayı, bizə lazım olan bir şeylər. Gözlə görüm skamekadır, bu nədir? Bu nədir, siqaretdir bu. Ə, siqaret var burada, lazım deyil yəni, bizə siqaret lazım deyil. Bir dəqiqə mən bura... Bir də mən bunları həll edeyim ən yaxşısı. Yəni bu astronaf qoyulsa da məndən başqa heç kim gəlib gedib eləmir. Yəni buraları həll eləmək lazımdır. Ona bax qapqara, yazıq kalbasa yeməkdən yəni içi salatı qaralıb. Quru-quru ət yemək, buna sulu yemək lazımdır. Buna mütləq sulu yemək lazımdır qaqaş. Sulu yeməkdə fikir vermir deyə ona görə. Bozlarmayın, al üstümə, qılınc nəzərdən kəsib dağıdaram sizi. Deməli nə var burada? 21 litr dizelimiz var. İndi yavaş-yavaş qabaqda masalka taparıq. Bunun qapısı necə bağlayırlar ha? Aa, bunun qapısını mən bağlayıram, hə, buradan bağlayıram.
Bunu xotlamalı ya. Mən bunun qapısını necə bağlayım ki, gözlə görüm. Ancaq buradan açıb bağlamaq olur. Belə şey olar ala. Buralardan bağlamaq olar. Hə, buradan açıb bağlayırlar. Ala bu. Ay, burada gül kimi düzəldiblər ha kişi. Buradan avtobusun qapılarını açıb bağlamaq olur hamısını. Mən özümü öldürdüm keçən dəfə ki, qaqaş. Bu necə açım? Bu necə açım? Buna bax. Buna bax, buna bax. Arxa qapıları zaten hamısını adam kimi açıram. Ay, əla, əla sənə. Bağla görək. Ay, qaqaş, qapıları bağla. Avtobus sürücüsünün beyni sönüb. Bir dəqiqə onsuz da qiymətləri 50 qəpik eləmək istəyirlər. Ola bu niyə belə oldu? Endir aşağı, davay. Allah Məhəmməd yayıdı. Tutul yola. Gördüyünüz kimi avtobusumuz burada, işıqlarımızı da yandıra bilirik yani konkret. Yavaş yavaş bırakıram, özü geçsin avtobusumuz. Yani avtobusumuz gördüğünüz kimi sap sarı bir tane avtobusdu. Düzdür, köyün avtobuslardandı ama bizim işimizi görecek. Yani bu yollarda, bu səhra yollarında bizi kardeş yarı yolda koymayacak. En arkaya da doldurmuşam, orada paçok koymuşam, boş paçok. Gördüğünüz kimi boş paçokumuz oradadır. Ama tek o tarafa da dümbele. Boş paçoku da koymuşam bunun arkasına. İndi lazım olsa nəsə qoyacağıq. Ay bu təkər zadı patlayıb eləmir. Təkərlərin diskləri yaxşıdır sol tərəfdəkilər gördüyünüz kimi təptəzədir. Ama sağ tərəfin təkərləri biraz püskündədir. İndi qabaqda bizim qarşımıza nə çıxacaq, nə çıxmayacaq. Onlara uyğun olaraq, qardaş. Aha, sən canı qardaş. Bu niyə xotlamır ha? Ha, ala mən bunu radiatordan su doldurmamışam. Ver arxaya, ver arxaya. Bu niye arxaya gedir? Qaqaş yüz aşağı yolda niye arxaya gedir bu? Fədə çıxıb bu da. Saxla, saxla, saxla. Hələ avtobusun içində birinci bir dənə yataq. Bu səhər açılsın, mən bunu həll edəcəm. Yatırıq qaqaş gecə səhralığın ortasında, avtobusun içində. Ki başımıza heç nə gəlməsin. O taxtalar tuxtalarda sağa sola gələn bir dəqiqə düşüb olan ərsində bir yerə tərəf qoyacaq. Düş görüm aşağıya. Burada qardaş, burada. Hanı bu? Soğutma sıvısı boş. Suyumuz hanı bizim? Hanı bu su? 19 litr su var. Dolduraq suyumuzun 5 litr bunun içine. Bu, bu soyutmasın da qardaş, soyutmasın. Bunun içine aslında ben alkol doldurmalıyam. Yani alkol ben bildiğim kadar daha yaxşı effekt verir. Onu da izleyicilerimizden biri yazmıştı. Hansı izleyici bilmirəm. Yani onlardan biri yazmıştı ki qardaş, alkol doldur onun içine. Alkol dolduranda divijeniyalı olur da. Yani problem yaratmır. Buna bak ha kişi. Burada özde deyilsin gösterir. Yani radiatorda da problem olan da burada kırmızı adyalı. Nəsə göstərir. Burada radyonun kodunda açmaq olur. Prosto indi mən radyonun kodunu almışam. Yani bu oyunda radio hansı mahnılar olur ona fikir vermemişim. Bir dən gözlə, bir dən gözlə. Söndür görək. Bir dən radio açar sitesini eləyək görək. Aha, radio açdım indi. Radio yandırdım indi görək bu oxuyacaq, oxumayacaq. Things don't change because you don't vote. So it's like a dead end. O Amerika radiosu da bu. Talking about. Burada da telesat vermesin diye. Geçer geçer. Başka ne var? O neyse. Ola İranlılar zatlar da kişi bu da. Əsr radyoda kişi bu. 105'də ne var? Burada hiç kim yoktu. Ha neyse söndür bunu. Xodun al xodun al. Qaş radyo zat lazım değil bize. Mahdi süsü bir deyelim. Mahdi koyarım süsü burada. Bir deyik orada lazım şeyler lazım. Deməli yolumuza devam ediyoruz hal-hazırda. Avtobusumuz qara tüstünü verir, tüstülədə gedir. Gördüyünüz kimi dizel olduğuna görə bilirsiniz, dizellər sağa sola qara dumanı yani yayma altından mümkünatı yoxdur. Bu avtobus saatda neçə ilə gedir? Mənə o maraqlıdır. Bir dəqiqə 60 ilə gedir. Üzü yuxarı problem yaradacaq yoxsa yaratmayacaq? Əsas odur ki, üzü yuxarı bu avtobus problem yaratmaz. Üzü yuxarı problem yaratsa, qardaş, bu bir avtobusu mən bilmirəm nə qaracam. Bunu da belə düzəlt. Bunu da beləcə qardaş arxadakı klientləri rahat şəkildə görə bilər. Arxada Məmməddir, nə bilim, Ağaməddir. Hamısı oturub oralarda, evin görüb eləmirəm. A, bu nə işə yarayır? Söndür, söndür. Allah Allah, mən nağarıram, kişi mən nağarıram. Avtobus gedə-gedə rolu buraxıram. Bir dəqiqə gedib girəcəm divar azada. Deməli belə, davam eləyə yolumuza. Görə indi qabaqda bizə kraskadır, spreydir, nə bilim, matalkadır. Belə şeylərdən artırılaması ilə lazımdır. Lazımdır ki, qaqaş, bu avtobusu ilk növbədə, bax, bu hissələrini görürsünüz. Bu hissələri batıq-batıqdır. Bunların hamısını düzgün şəkildə düzəltmək lazımdır. Bunun qabağına, bunun qabağına nömrədən zətən taxa bilərik əslində, nə bilim. Nömrə zad yoxumuz da hal-hazırda. Nömrəsiz adını döşəyərik qəşəng. Düzdür, avtobus biraz gec-gedir, indi ola biləcək. Qədərdən ağarsın, yetim, yəni bacardığı budur. Avtobus da yəni başqa bir şey deyil. Motor səsi də altındadır. Radiatoru görürsüz yavaş-yavaş şeyləyir. Radiator yavaş-yavaş fırlanır. Yəni alkozda da olsa bəlkə daha sürətli, daha yaxşı fırlana bilmə ehtimalı var. Qabaqda nəsə yumru bir şey var. Onun içində bildiyim qədərlə su olur. Başqa da bir şey olmur, amma girib baxacağam. Su olsa da yəni bu arxada gördüyünüz kimi paçok qoymuşam. Bax burada göstərir. Paçok qoymuşam ora. Paçok neçə litrdir? 100 litr filan tutur da ən azından. 100 litrlik suyu doldurarıq, depolayarıq özümüz üçün. İçməkdir, nə bilim, çimməkdir, başımızı yumaq zad. Bədən zat, yani hamısını oradan təmin eləyəcəyik. Burası bu avtobusla mən bir 35 ilə gedib çatarım da, bu 40 ilə gedir ha kişi. Sür görək, sən belə deyildin axı, bəlkə mən skor satmalıyam ha. Bunlar nədir bə yaxşı? O işıqlar zatlar da var ha kişi, bunun nə hissəm var da, bu maşın hər şeyi var.
Avtobus ən idealıdır. Prosta ideal olsa belə bu avtobus üzü yuxarı getdiyinə görə belə zəif gedir. Bəlkə mən bunu high rejimizə də qoymalıyam ha. Qaynatdı qaqaş, motorumuz qaynatdı. Allah belə şey olar, Allah, avtobus qaynatdı sənə. Ay tüstü basır sənə, biabırçılıq, avtobus qaynadır. Bunun içində su var da, mən nağarım, Allah. As görək, qapını aç, qapını aç, biabır oldu. Avtobusumuz yanır dostlar, nağara nətər eləyək. Biabırçılıqdır. Alkol, təcili sürətdə mənə alkol lazımdır. Əslində mən o maşını apara bilərdim. Yanımızda, ətrafında, sağımızda, solumuzda gəmi olsa, gəmi ilə mən onu aparıb həll eləyə bilərdim yəni gəmidə. İçinə alkol doldurub həll eləyə bilərdim. Ver bura görüm bunu. Bunu tulla bura. Suyu doldur. 10 litr doldurub heç olmasa içinə. 10 litr daha keçir. Özündəki pastıdır gördüyünüz kimi radiatorumuz. Təmiz pastın içindədir. Yəni pastın içində olduğuna görə vəhşi bir abırsılıqdır. Sudan biraz içsək, ay yemək lazımdır. Ətrafa mənə yemək lazımdır. Öləcəm mən buralarda. Yəni ürəyimiz adımıza döyünür. Otur qardaş, bir dəqiqə maşının problemli olma vaxtı deyil. Bir dəqiqə mənə yemək lazımdır. Yemək lazımdır. Su lazım deyil. Su hələ ki varımızdır. Əsas yeməkdir. Yeməklə özümüzü təmin eləyək ki, qardaş, acından ölüb eləməyək də. Dovşanlar azından vurub yeyə bilsəydin, prosta dovşanlar da zombilər də. O yeyəsən gələk nə bilim, ha, xəstələnib eləyəsən. Mədən zadın. Hamısı cırıq-cırıq olacaq. Nəysə, başın bıraq, dovşanın başın bıraq. Özümüz yolumuza davam eləyək tez bazar. Buralardan çıxacaq. İnanıram ki, buralardan qabağımıza yeməkdən zaddan çıxacaq. Əlavə gəmi çıxacaq. Gəminin içindən alkol götürüb. Alkol dolduracağıq. Bunun radiatoruna maşınımız, avtobusumuz olacaq bomba kimi. Bir dənə əslində kafe restoran zad olsa buralarda. Kafe restoranın içindən bilirsiniz də hər şey çıxır. Yəni mənə kifayət eləyəcək polu şəkildə. Gedək görək başımıza nə gələcək. Avtobus yandıra-yandıra gedirsən. Tüstülüyə-tüstülüyə avtobusu apara bildiyim qədər aparacam yəni. Əsas odur ki avtobusumuz var. Taxta da gəlir mənim yanımdan keçir. Elə bir ki qardaş gözü var, qaşı var bunun. Əgər o tərəfə də qardaş, sən məndə nə işin var? Aha bu tərəfdə nəsə var. Orada bir dənə nəsə görürəm orada. Bilmirəm qarajdır nədir, gedirəm ora. Yəni başqa variantım yoxdur. Çünki mənim bir dəqiqə gözləməyə vaxtım yoxdur. Yəni uzaqlara getməyə vaxtım yoxdur, yəni çatdıra bilməyəcəm. Yaxında nəsə varsa getməliyəm tez bazar ora. Ona görə birinci gedirəm bura, burada mənə lazım olan nəsə varsa onu götürürəm, əldə eləyirəm. Maşına lazım olan nəsə varsa həll eləyirik, qayıdırıq yolumuza təzədən. Üz aşağı olduğuna görə rahat gedə biləcəm. Yəni 100 ilə bir dəqiqə rahat şəkildə gedirəm bizim hal-hazırda avtobusumuz. Prosta üzü yuxarı çıxa biləcəm, yoxsa çıxa bilməyəcəm dəqiq bilmirəm. Motoru söndürüm, üz aşağı yavaş-yavaş keçsin. Radiatorun səsinə hava səncan. Radiatorun səsi götürüb aləmi. Yavaş-yavaş get qardaş, bizi bir abır eləmə. Sən neçə ilin avtobusdur? Özdə bir sən hansı avtobusdur? 102. Gözə görmə ha. Elə bildim nəsə var orada. Balaca bir dənə zapravka kimi bir yerdir. Zapravkada nə bilim heçə çıxmır onsuz da. Əsas şeylər deyə burdan çıxır. Burdan çıxan bizə məncə yəni artıqlamasından bəs eləyəcək. Avtobusumuz yanmasa o vaxta kimi. Avtobusumuz o vaxta kimi həll olmasa da yəni belə deyim sizə. Bunun bardaçoku zadı yoxdur qaqaş. Bu indi bildiyimdə əl rütsünə oydu nədir? Qoyublar əlimizin altına. Bunun bardaçoku, mardaçoku, nə bilim, ala şardaçoku. Ala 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 ala. Bunun dəmirini hara atdım ha mən ha. Sən qapağı deyəsən itirdim ya bunu. Heyf, qapağı necə düşdü ki aşağıya bunu? Allah sən aləmi qatıb bir-birinə bu radiator. Eybi yoxdur, eybi yoxdur. Xoddan görək. Əslində avtobusumuz xoddanı prosta gedə bilmir də yazıq nağarsın. Gücü çatmır. Buna bax, buna bax. Qaynadır. Sən bir abırsılıq yanır. Eybi yoxdur, qoy yansın. Yansa da qaqış həll eləyəcəyik biz. Bizim üçün fərqi yoxdur. Bir addım qalıb da. Prosta burdan da nə çıxır, nə çıxmır bilmirəm. Mən biləm burdan çox belə güclü bir şey çıxır, amma su çıxır. Güclü bir şey çıxmasa da su çıxır. Yəni suyumuz olacaq bura gəlsək, yemək zad da olacaq. Bax, qardaş, mən orada samolyot görürəm mələ gəlir. Buna bax, samolyota bax. Keçən dəfə də görmüşdüm amma bunu bu təzə gəlib qaqaş. Bu güncəlləmə zad gəlib. Bu şeylə güncəlləmə gəldi. Bu təzə maşın gəldi. Təzə maşınla bir yerdə gəldi məncə bu samolyotlar zadlar. Yəni belə şeylərə gətirməkləri yaxşıdır. Bir də oyuna mən bildiyim qədərlə online mod gəlib, çoxdan gəlib amma online mod burada o qədər effektiv olmaz deyə düşünürəm. Orada bir dənə qoşqumuz var. Hadi be dostum. Sən başararsan, hadi. Yəni bura qədər gəlmisənsə burdan o tərəfə də gedərsən deyə düşünürəm. Prosta birinci görəyə burada nə çıxacaq? Yəni burdan avtobus aid heç nə çıxmayacaq. Onu bilirəm onsuz da. Aha, başın qoydu yerə sənin. Başın qoydu yerə avtobus. Eybi yoxdur, söndür burada. Söndür, söndür. Qo avtobus dincəlsin biraz. Aç bunu. Aç bunu sənə biraz avtobus dincəlsin. Özüm burdan ora ayaqla gedərəm. Ayaqla gedim görüm nə var burada, nə yox. Nəsə spawn oldu. Ola bilsin ki maşın var o tərəfində bunun. Maşın olmasa nə motosikletdən nə tutan olmalıdır. Tualetdən başqa heç nə yoxdur burada. Aç görək bunu. Bunu da aç. Ver görüm bunu. Bunun içində heç nə çıxmır ha. Bu mən yalandan nə qırıram ki onda heç nə çıxmır içindən bunu. Bu nədir? Bu neyin radiatorudur ki? Yoxsa başqa şeydir la bu. Azsa maşının kapotu zadıdır. Bunların içində heç nə çıxmır. Ay lapatqaya bax burada. Lapatqanı ver görək. Qazanmıram.
Tulla yerə. Labatka ataram avtobusun arxasına. Nə işə yarayacaqsa, yəni lazım olsa birdən indi yer zadı belləməyə eləməyə. Yuxarıda nəsə ola bəlkə. Ay sən canım, mən bura boşuna gəldim. Bu nədir? Kalaş külləsi 15 dənə. Bu heç. Bu da təzə Winchester gəlib. Bilmirəm, bilirsiniz yoxsa yox, onun gülləsidir. Təzə Winchester'ın gülləsi tulla o tərəfə. Kalaşı da götürə bilərəm əslində, çünki kalaş da tapsaq avtobusun arxasına yığa bilərdik, yer varımızdır. Su da ki mənə lazım deyil. Suyu nəyə nəyə ala, suyu iç keçsinə. Mən yemək lazımdır. Ola, ay yemək, yemək nə qaracaq? Mən gözə görüm burada soyuducu olmalıdır. Soyuducu üstündən çıxsa, ay şükür Allah'a ətə bax. Əla, əla, əla. Bunları ver bura. Bunları ver bura. Bunlar hamısını mən aparmalıyam. Yəni avtobusun içinə aparıb qoymalıyam. Ola, bunu mən niyə götürə bilmirəm? Mən dağıdım gələyə bunu yerə. Tullo tərəfə. Bunu da at bura. Bunları hamısını qoy bura. Bunların hamısı mənə lazımdır. İndi gedim avtobusu gətirim bura. Bunları yığım buradan üzlə aşağı gedəcəm. Üzlə aşağı belə gedəcəm. Yəqin ki orada o tərəfə bəzi şeylər tapa biləcəyik, yəni problemsiz şəkildə. Gözlə görüm indi. Radiator hələ də özünə gələ bilmir. Bizə alkol lazımdır, qaqaş. Hadi be qoçum, sən başararsan. Ki sən neçə il şəhərin küçələrində, qaqaş, avtobus sürmüsən. Yəni avtobus sürünmüsən sağa sola. Saxla da dümbələk. Tormuzun tutmur. Böyle başın qaçıb sən. Arxa qapını aç qaqaş. Arxa qapını aç minə edək. Görək aş icazə yoxdur kartlandı falan filan söhbəti olmasın. Yani arxa qapını açırıq. Lapatkamızı götürürük. Lapatkasız adı hamısını qoymalıyıq bura. Ola sən canım. Bir dənə bura qalxana qədər. Mən bütün ailəmi qatdım bir-birinə. Bunu qoy bunun altına. Qalsın burada. Əti ver bura. Əti, əti. İki tikə ətimizi götürək. Bu bir. Bu iki. Ola yapışdı sən ət ora. Bu üç. Bu balaca bir dənə qaqaş. Piseniyadır. Onu arada bir götürəm çay nazarına içməyə konkret ləzzət edir. Kalpasanı da ver kalpasanı. Mənim yuxarıda orada kalaş gülləm var idi. Kalaş gülləsini götürmədim. Heyp heyp. Kalaş gülləsi yadımdan çıxıb səhv eləmirəm sən. Gözə görüm. Yo, kalaş gülləsini də atmışam buralara. Burası yadımdan çıxdı sən. Qoy girim soyuducunun içində bir dənə yatım. Və səhər açıldı. Səhərin ücəyi süb tezdən 5-idir, 3-idir, 4-idir. O tərəfdən əsə hə, tualet var balaca orada gördüyünüz kimi. Yəni mən görürəm buradan, bilməm siz görürsünüz yoxsa görmürsünüz. Yolumuz bu tərəfdədir. Yəni yolumuz üzü doğru bu tərəfə, yəni üzü bu tərəfə gedəcək. Görək o tərəflərdə bizim başımıza nələr gələcək. Yəni lap o tərəfdə bir dənə ev kimi bir şey var. Yəni orada indi bilməm bir şey çıxarsa çıxıb eləməz. Bura girmədik bildiyiniz kimi. Oradan çox bir şey çıxmadığına görə ora girib eləmədik. Burada kalaşın mən balaca gülləsini atmışdım əslində. Buralara düşməyib yəqin ki. Düşsə də yəni bir dəqiqə hal-hazırda onu görmürəm. Nəysə, nəysə bir dəqiqə onsuz da bizim kalaşımız olmadığına görə bizə bir dəqiqə kalaş lazım deyil. Oturaq bura. Vay, şeyə bax. Buna, buna, buna bax. Yat planetdir sən öl. Gündüz vaxtı hara getsən, dümbələ. Gəl bu tərəfə sən öl. Vay, buna bax sən öl necə gedir? Kimisə mən axtarırlar, ağıllılar mən axtarırlar. İstilər ki, gəlib məni qaçırdı beləsində. Daydım ilə ki, mən, yəni özüm mən yat planetdə qaçırdım. Yat planetdə gəlib məni qaçırmaq istəyir. Davay, ala, davay, şunlə məşğul ol. Dümbələyin, bir dümbələk. Belə də olmalıdır elə bir. Nəysə, çox danışdıq. Gedək bir dən qapımızı bağlayaq, gedək evimizə, evimizə. Bağla görə ya bunu. Bunu da bağla, bunu da bağla. Bir dənə mən yenə də buralara baxım, bu skamekanın altına zadına. Görün, bunun qapağını tapa biləcəm. Mən heç tapa bilmirəm. Sən heç qapağı tapa bilmədin mən bunu. Nəysə, ev yoxdur. Xotda görək. Yavaş-yavaş bir yana burdan belə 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 dönürəm. Üzü aşağıya gedirik. Yat planetinin arxasından gedirik. Onu göndərmişik, biz də onu dalayacaq gedirik. Yəni hamısı bizlikdir. Bu dəqiqə gələcək hamısı mənim tərəfə, oradan töküləcək yerə, ora qapağı necə itdi, mən başa düşə bilmirəm, məsələn. Ev yoxdur. Bu gün qapağı itirmişik, sabah taparıq, problem deyil. Üzü belə gedək, balaca tualetin yanı ilə gedəcəm. Görüm tualetin yanında indi birdən oyundur da bu. Hər şey ola bilər. Bəlkə onun yanında bir dənə kamaz var. Deməli buraxmışam, üz aşağı özü gedir. Burası qəribə-qəribə səslər gəlir motordan. Bilmirəm də nəyin sürüntüsünün səsidir, nəyin səsi deyil. Yavaş-yavaş gəlir yəni. Üz aşağı motor sönülü halda bu dəqiqə 90-la yox 80-la gedir. Hə, Rovno 80-la yavaş-yavaş gedir. Getsin də qaqaş. Benzin getməsin. Əsas benzin getməsin. Hər şeyə ekonom eləmək lazımdır. Bir dəqiqə benzinin qalxan vaxtıdır. Neçə gündür xəstə idim. Normal video çəkə bilmirdim. Sən çıxırdım kameranın qabağında, danışırdım. Öskürək tuturdu. Aləm dəyərdi bir-birinə. İndi yavaş-yavaş sağalmışam. Şükür Allaha. Yavaş-yavaş videolarımızı çəkməyə başlamışıq. Burada da tualetimizdir. Tualetimizin yanından ötüb keçdik. Mən bilən bu dağların arasında, bu dağların arasında kafe restoran olmalı. Kafe restoran olduğuna görə oradan bir şeylər çıxarda bilərik. Burada da nəsə var, uzaqdan görsənir. Nədir o? O körpü kimi yerdir. Oradan da normal bir şey çıxmır. Səhv eləmirəmsə, ola ola gözlə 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 gözlə. Girmişdim qayaya sən ol. Avtobusun, yəni avtobusun zibilini çıxartmışdım əməllə başdı. Ət çəkən maşına oxşayırdı avtobus. Yavaş-yavaş ged, yavaş-yavaş ged. Bir dənə bu yola çıxaq. Yolun kənarında olmalıdır, bir şeylər olmalıdır. Olmasa qardaş, mən bura qədər niyə gəlmiş yəni? Bir yetim onsuz da buranı qalxa bilmir ki. Ölə-ölə qalxır. Gəlib yavaş-yavaş çıxdıq səhralığa. Yəni kaktus falan yoxdur hələ ki, düzdür. Səhralıq kimi bir yerdir buralar. Bəlkə də daha pis yerdir ya buralar. Ya bilmirəm vallahi. Yolla, yolla qaqaş, yoldan çıxma, yoldan çıxma. Üzü aşağı problem yaratmayacaq. Yəni radiatorumuzda su olsa belə. Qabaqda gəmi var. İstəyirəm gedim gəmidən alkol götürüm. Bosa uzaqdadır gəmi. Yəni
Yəni uzaq deyə düşünürəm. Yəni ən azından uzaqdır, yoldan uzaqdadır. Yavaş ola. Sən bu sürətlə gedib mən avtobusla girsəm işıq dirəyinə zadın ha, bu avtobusun yığıb yığışdırmaq mümkün deyil ya. Çünki avtobus ağırlığı var, çox ağırdır həqiqətən artıq. Bir də ki məsəl üçün getdiyim sürətlə də hesabı qatsaq, işıq dirəyinə heç olmayacaq, amma mənim avtobusum çili-çili olacaq. Hətta mənim qardaş ölümümə qədər gətirib çıxarda bilər də bu qəza. Nəysə, onun başını bıraq, yavaş-yavaş gedək biz. Görək bu bölümdə bizim başımıza daha nələr gələcək və yaxud da gəlməyəcək. Hələ ki normal bir yer tapmamışıq ki, oradan bir kraskadan zaten tapıb, avtobusumuzu kraskalayıb, avtobusumuzu təmir eləyib, o formada oyunumuzu oynayaq. Amma mən belə aha, qabaqda nəsə var. Yəni mənim gözlərim, qardaş, gözlərim çox itidir deyə mən onu gördüm orada. Nəsə gördüm deyə düşünürəm. Prosta buranı bir dənə yavaş-yavaş keçim. Yavaş-yavaş keçim ki, orada mən problem yarada bilməyim də, yəni ona problem yaratmayım. Yəni fikirləşirəm ki, qabaqda nəsə var. Yəni mən gördüyüm qədərilə ev gördüm, yoxsa sarı bir şey gördüm. Yəni orada nəsə var da, ağartı görürəm orada. Bu arada dostlar, əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub, bildirimləri açaraq mənə dəstək ola bilərsiniz, qardaş. Yəni 20 minə doğru üzümüz yol alıb gedir də yavaş-yavaş. Hələ 10 minə bu gün olmuşuq, düzdür. Amma eybi yoxdur. 20 minə doğru gedirik. İnşallah 20 mində lap 30, 50, 40, 100, 110, 120 hələ oralara qədər gedib çıxa bilən yoxdur oyun kanallarından Azərbaycanda deyə düşünürəm. İndi mən gedib çıxacağam. Mən bilirəm ki, gedib oralara qədər çıxacağam, qardaş. Oradan da o tərəfə keçəcəm. Hələ haralara gəldik gedəcəm. Hələ ki YouTube Azərbaycanda, yəni oyun dünyasında, yəni oyun kanalları olaraq YouTube Azərbaycanda təzə-təzə dil çəlməyə başlayır. Yəni onların arasında da mən inanıram ki, normal qaydada, yəni mənim kimi video çəkə bilən 2-3 nəfər var ya yoxdur da, yəni belə hər şeylə kəmliz atdı. Yəni hamısından mən özüm baxıram. Yəni hər kəsdən qardaş çalışıram ki, keyfiyyətli videoları çıxartmağa çalışım. İndi gələcəkdə yəqin ki bilinəcək o da ki, qardaş nə tər olur, nə tər olmur. Qabaqdakı nədir? Bu heç. Bu yalançı yerdir, bu lazım deyil bizə. Mən orada nəsə ağartı gördüm, prosta bir dəqiqə görmürəm onu. Biraz qabağa gedim, o indi mən göstərəcəm sizə. Görüm o nədir, evdir, yoxsa nədir? Bu gəmiyə gedə bilərəm əslində. Gəmi çox yaxındadır. Prosta qabaqdakı ağartı mənə bəs eləyəcək məncə. Gəmiyə ehtiyac yoxdur. Əslində burada olan alkollar zətdə mənə bəs eləyə bilərdi. Eybi yoxdur. Eybi yoxdur, problemli şəkildə yavaş-yavaş gedək qabağa. Ha, buranı qalxsa maşın əlbəttə ki. Allah, bura hara qalxır, Allah. Maşın, bu avtobus, özü özünü gücdən qaldırır. Qaldı ki, burada ora qalxsın. Qalxmasa avtobus, məcburam ki, düşüm aşağı, yavaş-yavaş itəliyim də bu avtobusu sənə. Və dediyim kimi, yəni mən ağartı gördüyümə əmin idim. Gördüyünüz kimi qabaqda bir dənə nədir ona da? Zapravka kimi bir yerdir, yəni həm maqazindir, həm zapravkadır, nədir? Onun kimi bir yerdir. Oradan da yemək çıxır, su çıxır. Yəni belə maşın zapçası olaraq bəlkə bir roldan zaddan çıxar. Rol olmasa da, rol olsa da çıxmır bu oyunda. Nə bilim, təkərdən zaddan çıxıb eləyir. Sən o qaynadır avtobus. Mən nətər eləyim ay kişi, bu yabırçılıqdır. Mən məcburam ki, qardaş, gəmiyə gedim. Onun başını burax. Onun başını burax sən. Gəmiyə getməliyəm mən. Gəmiyə gedib oradan mən alkol götürməliyəm. Alkol götürüb ondan sonra mən oynama davam eləməliyəm. Çünki gördüyünüz kimi bu gedişatla, bu gedişatla mən heç yerə gedib çıxa bilmərəm. Üzü sürürəm gəmiyə, gedib oradan dizeldir, alkoldir, yağdır, hamısını gətirirəm, paçka-paçka dolduram maşının arxasına. Ondan sonra da ki, qaqaş, rahat şəkildə yolumuza davam edirik. Təzə maşın çıxdı, detallarını zaten axtarmağa ehtiyac olmayacaq. Yəni çünki dizeldir, müzeldir, hamısını basacam maşının arxasına deyə, lazım olursa oradan götürüb istifadə edəcəyik. Bu motoru söndürək indi. Bu motoru söndürüm, qoy bu üzü aşağı yavaş-yavaş keçsin. Üzü aşağı getməyinə gedəcək, üzü yuxarı necə qalxacaq, mənim maraqlıdır. Əslində üzü yuxarı çox yol yoxdur deyə düşünürəm. Yəni uzaqdan elə görünür. Yəni elə fikirləşirəm. Çatdım ala şeyə, üzü yuxarı. Əla. Sən elə əla. Mən yəni bunu istəyirdim mənə. Xotdan get ora. Dolduraq alkoliz adamısın maşının arxasına. Ondan da yolumuza davam eləyək də qaqaş. Bizdə nə yedir? Sonra da gedib kraskamızı taparıq. Nə bilim, masalkamızı, spreyimizi, zadımızı. Hamısını tapıb həll eləyərik. Əsas bir dənə maşının problemi olmasın. Maşında problem oldu, yarı yolda qalır onsuz da. Gətir bura. Saxla avtobusu burada. Avtobusu saxlayaq bu gəminin yanında qoy. Saxla. Ver elə bura. Qapısını ver bura, üzü bura. Səsə bax. Əgicdə məcdən, ha kişi, özvə gəl. Söndür. Avtobus tüstü eləyir bir sənə. Buna bax. Abi belə şey ol. Ola, bağla qapısın. Yəni mən belə bir şey görməmişdim indiyənə qədər. Yəni bütün gördüyünüz kimi ləvazimatlarımız, adımız hamısı burdadır. Bunları eləyəcəm gələn bölümdə. Hal-hazırda videonu sonlandırıram. Əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub bildirimi açaraq mənə dəstək ola bilərsiniz. Növbəti oyun videolarında görüşmək ümidi ilə dostlar. Sağ olun, salamat qalın.